Salam, xoş gördük. İstərdim öncə özünüzü təqdim edəsiniz. Rüstəm Siz hansı rayon sakinisiniz? Azərbaycanın Aşağı Abşar kəndində yaşayıram. Sahibkarlıqla məşğulsunuz. Bəli. Siz bildirdiniz ki, müraciətinizə bildirirsiniz ki, sizin sahibkarlıqla məşğul olmanıza qarşı çıxanlar var. Eyni zamanda rayon poçt bölməsinin rəisi sizə təzyiqlər göstərir. Bəli, bizə polisi göndərib mənim işçilərimə təzyiq göstərir. Mənə uşaqlar gələndə orada bildirdilər ki, polislər bizə imkan vermir işləməyə. Mən dedim, niyə Kimdir o bu? polis rəisi kimdir? Polis rəisi Ənvər Həsənov. Aha. Nə kimi təzyiqlər göstərir? İki, yəni iş fəaliyyətimiz dayansın. Nə üçün? Ona görə ki, mənə bildirdilər ki, rəislə Kim bildirdi bunu? görüşməlisən. Polisçiləri, ictimai şöbənin rəisi. Siz o müraciətinizdə bildirirsiniz ki, sizin obyektlərinizə polislər gəlirlər, işçilərinizə müdaxilə edirlər ki, çölə bayıra çıxmayın və sizin bildiyimiz qədər yanacaq doldurma məntəqəniz var. Bəli. Və bildirdiniz ki, orada işçilərə deyirlər ki, çölə çıxmayın. Sizin rəhbəriniz, müdiriniz nə vaxt gəlib rəislə görüşsə, ondan sonra siz rahat işləyərsiniz. Xahiş edirəm, bax bu fikirlərə bir münasibətinizi bildirəsiniz. Bəli, mən oradan keçəndə gördüm mənim obyektimin qabağında polis maşını dayanıb. Uşaqlar da buna yaxınlaşıb. Mən düşdüm, görüşdüm, salam əleyküm elədim. Mən onlara dedim, nədir xeyir ola? Dedi, dəfələrlə mən bu uşaqlara demişəm. Bura bağlanmalıdır, bura işləməməli deyil. Mən də soruşdum ki, nəyinlə əlaqədar? Onlar da mənə dedi ki, rəislə görüşməlisən, rayonun rəisi ilə. Mən də dedim ki, gedib mən görüşərəm, burada olmamışam. İşinlə əlaqədar uşaqlar mənə demişdi, mənim xəbərim var. Bir, 3-4 gündən sonra mən getdim Azərbaycan polisinə. Oradan yaxınlaşdım Düjurnuya. Dedim ki, məni xahiş edirəm, rəisindən görüşdürür. Ənvər Həsənovla. Ona da dedi ki, bir 2-3 dəqiqə dayan, gözlə. Ona da müraciət elədi. Məni düşürünü qaldırdı 2-ci mərtəbədən rəisin otağına. Oradan dedilər rəisə dayandan sonra mən keçdim rəisin yanına. Rəis durdu ayağa, mənlə görüşdü. Mən də rəisi təbrik elədim vəzifəsini. Rəisə də üzr xahiş istədim ki, Nə ilə bağlı təbrik etdiniz? Yəni rayona təzə təyin olmuşdu. təzə təyin olunmuşdu, bəli. Ona görə də demişdilər ki, iş adamısan, sahibkarla məşğulsan, gedib ondan rəisdən görüşməlisən. Ənvər Həsənovla. Bu da durdu mənlə qarşıladı, mənlə görüşdü, mənə buyurdu ki, buyurun oturun. Mən də oturdum. Mən buna gene hoş geldin dedi o, dedim. Ki rəis, məni bağışlayın, mən burada olmamışam. Biraz gec geldim sizin yanınıza. Ha. Mən ondan sonra rəis mənə bildirdi ki, yaxşı. Mən ona dedim ki, bizim cənab Prezident İlham Əliyev həmişə sahibkarı dəstəkləyib, dəstək verib, efir vasitəsilə həmişə qulaq asmışıq bizə. İcra orqanlarının nümayəndələri, rəhbərləri imkan vermirlər. Xüsusilə bölgələrdə. Əgər kimsə bir balaca indi özü üçün iş qurursa, gəlirlər, bir zəli kimi yapışırlar bunun bədənindən, sorurlar onun qanını. Belə adamlara qarşı çox ciddi tədbirlər görüləcəkdir. Hüquq mühafizə orqanları artıq məndən çox ciddi tapşırıq alıblar və siz nazir kimi çalışmalısınız ki, belə hallara yol verilməsin. Əgər yol verilərsə, dərhal məni məlumatlandırın. Belə yaramaz məmurlara qarşı ən ciddi sanksiyalar və tədbirlər görüləcəkdir. Ona görə biz nəfəs verməliyik sahibkarlara ki, onlar rahat işləsinlər. Vergidən başqa heç bir ödəniş ola bilməz. Həmişə deyib ki, sahibkara dəstək verir. Bu mənə bildirdi ki, çox yaxşı, çox gözəl. Bu mənə qayıtdığı üçün çay içirsən mi? Dedim ki, bəli, içirəm. O göstəriş verdi ki, bura mürəbbəli çay gətirin. Bir 2-3 dəqiqə keçdi, mürəbbəli çay gəldi. Gəldi mənlə qabaq qarşı otdu, mürəbbəli çay içdik onunla. Sonra mənə dedi ki, telefon üstündə dedim, xeyr, aşağıda qoyub gəlmişəm. Durdu ayağa, göstəriş verdi ki, onu telefon gətirin bura. Telefon gətirdilər, dedi, mənim telefon nömrəmi yazın. Mən də onun telefon nömrəsini götürdüm, telefonuma qeyd elədim. O dedi ki, sən telefonu vermə, sənin bir nə işin olsa,
mənə müraciət edə bilərsən iş adamı kimi. Sonra o mənə qayıtdı ki, bəs sən bilirsən də nazirimiz təzə dəyişib. Mən o biri nazirə mən küllü miqdarda pul verib gəlmişəm. İndi də buna hazırlayıram ki, buna aparam Eyvaz. Rəhət Eyvazova. Ona da mən pul verməliyəm. Sən mənə 10 min dollar pul gətirir, köməkli yerlər, mən də o pulu toparayım, aparım yuxarı pul verim. 10 min dollar dedi, pul verərsiniz mənə. Hər ay yoxsa necə? Yox, 3 aydan bir. Aha, 3 aydan bir. 3 aydan bir. Mən də rəisə təkrarla dedim ki, yoldaş rəis, mənim işçilərim var, sosial müdafiə verirəm, vergiyə verirəm, mənim firmamın maşınları var, onu təmir edirəm. Ondan sonra mənim yardım işçilərim var, onların hamısına maaş ayıram, mən çıxışdırıb o pulu verə bilmərəm sənə. Eyni zamanda haqsız rəqabət, bu da bizim üçün böyük yaradır və buna təkan verən dövlət məmurlarıdır. Hansıların ki, biznes maraqları var və onlar rəqibləri aradan çıxarmaq üçün öz imkanlarından istifadə edirlər. Rəqibləri sıradan çıxarırlar, şərr edirlər bəzi hallarda. Elə şərait yaradırlar ki, onlar məcbur olub ya bizneslərini satsınlar ya da ki, çıxıb getsinlər. Mən də dedim, getdim, fikirləşdim ki, mən pulumu buna aparıb versəm, mənim iş fəaliyyətim dayanacaq. Mən sonra dedim ki, mən buna verə bilmərəm bu pulu. Deməli, sentyabrda mən bununla görüşmüşdüm. Sonra bacıoğlu mənə yaxınlaşdı, otaqda oturmuşdum. Mənə dedi ki, dayı, mənim maşınımı tuturlar. Mənə kömək edirəm, mənim maşınımı burasına qoyurlar. Mən də bacıoğlu dedim ki, naroşin edəmsən, nə iş görmüsənsə, qanun var, qayda var, cərimə edəcəklər, maşını orada saxlayacaqlar, maşını orada saxlamayacaqlar, buraxacaqlar. Sonra dedim, sənin maşınını kimə veriblər? Deyir, tətbiqatçı İlham müəllimə veriblər. Sonra mən İlham müəllimin növbəsini öyrəndim, İlham müəllimi yığdım telefonla. İlham müəllimə xahiş edirdim ki, İlham müəllim, o maşının günahı nədir? Cərməsi varsa cərməsini ödəsin, məhkəmə getmək lazımsa məhkəmə getsin. Xahiş edirəm, imkan varsa buna kömək elə. O da mənə dedi ki, gələrsə, öndə gəlsin, mənim yanına istiqamət verərəm, köməkli eləyərəm ona. Mən də bacıoğlu dedim ki, dur get, orada nə lazım olsa, gəlməsi lazımdır, gəlməsi də. Maşın nə lazımdır, onu elə maşını bıraksınlar. Aradan bir yanıqsa keçmişdi, bacıoğlu qatı gəldi belə mənim yanıma. Dedi, dayı, bəs mənə getdim orada, dedilər ki, bəs dayın gəlməsə bura, bu iş alınmayacaq. O da mənlə xahiş edir ki, dur gedək ora. Bacıoğlu'nunla durduq getdik polis şöbəsinə. Bacıoğlu qaldı aşağıda, Hüseynov Erdəniz. Mən qalxdım ikinci mərtəbəyə, qalxanda Ülfət müəllim var. Bununla görüşdüm, görüşəndə mənə dedi ki, nəsə xeyr ola, dedim ki, bəs bacıoğlu'nun maşını tutublar, onun xahişə gəlmişəm. Dedi ki, onda keçək otağa, keçdik otağa. Otağa keçəndən sonra bu mənə dedi ki, mən gedirəm onda rəisin yanına. Gedim rəhsəm dedim, mən də xahiş edirəm, imkan varsa maşını baxarlar. Biz 5-10 dəqiqədən sonra qatil gəldi ki, bəs sənin rəhət çağırır. Mən də ona Ülfət müəllimə bildirdim ki, xahiş edirəm, mən onun yanına getmək istəmirəm. O da dedi ki, hürmətsizlik olar, gedir rəhsin yanına. Getdi rəhsin yanına, getdi rəhsin otağına, birinci bu girdi, 3 dəqiqədən sonra çıxdı, mən çağırdı yanına. Bununla mən qabağıma mürəbbəl çay qoyduğuna görə, mənə yaxşı xidmət elədiyinə görə yaxınlaşdım ki, istədim bununla görüşəm. Bu durdu yüksək yadından, çığırdı mənim üstümə ki, sən işimi kevlisən, dedim xeyr. Araq işimisən, dedim xeyr. Sən kimsən ki, mənə göstəriş verəsən ki, maşını buradan bıraq. Dedim rəis, mən kimə demişəm ki, maşını buradan bıraq. Mən burada adətən Ülfət müəllimə demişəm ki, xahiş edirəm, imkan varsa kömək edin. Mən kiməsə deməmişəm ki, maşını buradan buraxan, gəlməsin, nədirsə onu edəsin, qalmalıdır, qalsın. Mən onu demişəm, mən iş adamıyam, sahibkaram, cənab prezident həmişə bizi dəstəkləyib, xahiş edirəm, indi o qədər imkan verəm, mən belə bilsəm, burasının yanında girmərəm. Dedi, gözlüyün, yüksək mən təhqir elədi otaqda. Sonra Ülfət müəllimdən mənim yanım deyildi. Tədqiqatçı İlham müəllimi çağırdılar. İlham müəllim gəldi. Dedi ki, bu sənin nə deyib? Deyib, telefonla mənlə danışıb. Mənlə telefonla deyib. Dedim ki, cənab rəis, icazə verin, mən iş adamıyam. Mən icazə verin, mən üçün deyib, dəyəm.
Dayandım, sonra polisine gösteriş verdi ki, aparımı saklayın orada. Ben de oradan getirdiler, indirdiler birinci mertebeye. Ben saldırdım bir otağa. 24 saat mertebeye kadar, 28'inde saldırdım beni otağa. Bana ne su verdiler, ne çay verdiler, ne sigaret verdiler. Ne ad verip sizi sakladılar orada? Ayın 28'inde. Yox, nə kimi, nəyə görə, səbəb nə oldu ki? Səbəb oldu ki, güya, mən səbəbini soğra bildim, mən bilmədim, soğra bildim mən səbəbini ki, güya, mən orada çığırmışam, bağırmışam otaqlarda, bunların iş fəaliyyətini dayandırmışam, buna görə mən orada saxladılar. Sonra otaqdan 24 saat müddətində, mən gecə saat 12 olardı, birə işləmiş olardı, polis durmuşdu mənim yanımda. Həmən polisi çıxartdılar, çölə üç dənə qıracaq ki, girdilər içəri, bax, mənim üst sıfatıma vurmadılar, bədənimə vurdular, 5 dəqiqə, 6 dəqiqə, harama gəldilər, təpiyinə, şindiyinə, yumuqla, sən kimsən ki, gəlib burada rəisin üstünə çıxırmışsan, rəisin alat eləmişsən və mənim orada təhbir söhbətində 5-6 dəqiqə sonra çıxdılar, başqa polis gəldi durdu orada. Sonra mən müraciət elədim ki, polisə ki, mən özümü yaxşı hissələmirəm. Xarş edirəm, bir dənə skoru çağırın, gəlsin, mənim vəziyyətim yaxşı deyil. Onlar da mən dedi, gözdə gələcək. Nəsə, səhər açıldı, məni 29-da apardılar məhkəməyə. Saat 5-də. Məhkəmədə də orada 3 nəfər mənim üzümə durdu. Ülfət, İlham, bir də ictimai təhkəsizlik yardımda adım bilmirəm kimdir. Onlar üzümə durdu ki, güya sən Ülfətin otağında çığırmışsan, yüksək səviyyədə danışmışsan, bunların iş fəaliyyəti dayanıb və orada da mənə 5 sutka həbs verdi məhkəmə. Mən getdilər, saldılar içəri. İçəri salandan sonra mən orada yenə bir təkrar elədim ki, özümü yaxşı istəyirəm, özümü pis edirəm, xaş edirəm, mənə yardım edin, həkim gəlsin, mənə yardım göstərsin. Elə mənə anladırdılar ki, gələcək, gəlmədi. 5 günüm tamam olandan sonra mənə dedilər ki, sənin vaxtındır, çıx. Mən onlara dedim ki, mən çıxa bilmərəm. Prokuratordan bir dənə nümayəndə gəlsin, icra nümayəndəsindən bir nəfər adam gəlsin, məni gəlsin, xarş edirəm, zamanat versin, mən buradan çıxım. Sonra polis rəisinin mavini gəldi, dedi, sənin oğlun, qardaşın uşaqları qapının ağzını gözləyib, mən də sənə zamanat verirəm, gəl, çıx məndən get. Mən də ona inandım, çıxdım onun böyünə, həqiqətə gəlmə gördüm ki, mənim oğlum, bağışlayın məni və qardaşın uşaqları düşürxanda gözləyirlər. Gəldim, çıxdım, həmən günündən, çıxan günündən mən telegrama vurmuşam cənab prezident İlham Əliyevə, Mehriban xanıma, Daş Prokurorluğa, Milli Təhlükəsizlik Nazirinə, Daşlar Nazirinə, indiyə qədər bu mənim əlimdə olan telegramaların kağızlarıdır hamısı. Dəfələrlə hamısına müraciət eləmişəm, indiyə qədər orada kiminsə barbağı var, mən bilmirəm. Məni kimsə dinləməyib, kimsə məni çağırıb, mənim haqqımda demir ki, sən nə ilə əlaqədər şikayət edirsiniz. Mən də üzümü tutduq cənab prezidentə, Mehriban xanıma, baş prokurorluğa, Daxişlər Nazirliyinə, Milli Təhlükəsizlik Nazirliyinə, xahiş edirəm, mənim müraciətimi qabul eləsinlər. Məni qabul eləsinlər. Arzubədi polis rəisi ilə bir yerdə ki, mənim fəaliyyətim, iş fəaliyyətimi niyə dayandırır, niyə qoymurlar, mən Arzubədi rayonundan qaçaq düşmüşəm. Özədə xarş edirəm, Azərbaycan polis tərəfindən, mənim təhlükəsizliyimi, ailəmi, qardaşım uşaqlarım, özümün təhlükəsizliyimi təmir olunsun. Və mən rəhmətli Heydər Əliyevin fonduna hər ay pul ödəyirəm, Vayenli fonduna pul ödəyirəm. Və rəis mənə orada dedi ki, sənə kim məcbur edir ki, ora pulu ödə, get o pulu oraya ödəmə ver mənə. İndi mən də onu o ödəmədiyimə görə, o pulu vermədiyimə görə mən Azərbaycandan qaçaq düşmüşəm. Mənim iş fəaliyyətim dayanır. Cənab prezident, xahiş edirəm, həmişə sahibkilə dəstək olmuşam. Həmişə efir dərsizə qulaq atmışıq. Sizin həmişə siyasiyyatınızı bəyənmişik. İndi mən çox qədirdə xahiş edirəm, mənə köməklik edəsiniz. Çox sağ olun, təşəkkür edirəm.